Bismillahirrahmanirrahim. Elhamdülillah ve salatu ve selamu ala Resulillah ve ala alihi ve ashabihi ecma'in. Eşhedü en la ilahe illallah vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluhu. Rabbi şrah li sadri ve yessir li emri ve hlul ukdeten min lisani yefkahu kavli. Amma ba'd. Bugünkü mevzumuz Allah'a sevgi. Yani Allah'ı sevmek. Deməli, Allah'ı sevmək həqiqətən, yəni müsəlmanın həyatında çox mühüm, ən mühüm məsələdir. Ən mühüm məsələdir ki, hər bir mümin, həqiqətən hər birimizin arzusudur. Hər birimizin arzusudur ki, qəlbimizdə Allah'a olan sevgi olsun. Qəlbimiz Allah'a olan sevgi ilə dolsun. Qəlbimiz, yəni o sevgiyə bürünsün. Həqiqətən hər bir müsəlmanın, hər bir müminin arzusudur. Niyə də olmasın? Çünki insan qəbirə getdiyi zaman, insana qəbirdə, qiyamət günündə və ondan sonra ona fayda verəsi şey Allah'a olan sevgidir. Deməli, bu barədə hədis var. Ayşədən gələn hədis, deyir ki, Allah ondan razı olsun. Deyir ki, Peyğəmbər s.ə.v bir dəstə insan göndərir, onların üzərində də bir nəfəri, yəni başçı göndərir, əmir olaraq. Deməli, bu da. O namaz qıldırdığı vaxt, yəni səfərdə olduqları vaxt, yəni o yolda, deyək səfərdə, namaz qıldıranda yoldaşlarına, namaz qıldıranda, deməli, elə bil ki, hər dəfə qiraətin sonu, belə deyək də, qiraətin sonunu İxlas surası ilə bitirilmiş. Qul huvallahu əhəd, yəni İxlas surası ilə bitirilmiş. Deyir, ona bax ki, qayıdırlar, onu Peyğəmbər s.ə.və deyirlər. Bunlar ki, yəni, belə bir hadisə baş verdi. Peyğəmbərimiz s.ə.v ona deyir ki, onlara, deyir ki, ondan soruşun, sən o şeyi niyə eləyirsən? Niyə görə elə edirsən? Və onlar da o kişidən soruşurlar və o da cavab verir ki, yəni, İxlas surası, yəni, o sura Rəhmənin sifətlərindən xəbər verir, yəni, o Rəhmənin sifətləridir. Və mən də o suranı oxumağı sevirəm. Və Peyğəmbər s.ə.v deyir ki, ona xəbər verin ki, Allah da onu sevir. Allah onu sevir. Və başqa hədisdə deyir ki, ənsarlardan olan bir kişi Quba məscidində, yəni imamlıq edirdi. Hədis kimdəndir? Hədis Ənəsdən. Ənəsdən də deyir ki, Allah ondan razı olsun. Deyir ki, bir kişi, ənsarlardan olan bir kişi Quba məscidində yəni imamlıq edirdi və hər dəfə elə bir ki, deyək ki, Fatihəni oxuyandan sonra, bir sura oxumaya başlayanda, bir suranı oxumaya başlayanda İxlası oxuyurmuş. İxlası oxuyur, hətta onu qurtarırdı, sonra başqa bir sura oxuyurdu. İxlası oxuyurdu, onu qurtarırdı, sonra başqa bir sura oxuyurdu o ilə bərabər və onu deyir, hər bir rəkatı eləyirdi. Və deyir ki, yoldaşları ona deyirlər ki, sən deyir, hər dəfə yəni bu sura ilə başlayırsan da və sonra da başqa bir sura da oxuyursan, ya deyir bunu oxu, ya da ki onu tərk elə, o bir suranı oxu. Və o da deyir ki, mən onu tərk edən deyiləm, əgər istəyirsinizsə, mən sizə imamlıq edim, beləcə edərəm. Əgər yox, istəmirsinizsə, sizi tərk edərəm. Və deyir, onlar da, o cəmaat da, yəni Quba məscidində namaz qılanlar da və onlar da o həmənki o insanı və o namazla o kişini özlərin ən fəzilətlisi, ən üstünü bilirdilər. Ona görə də istəmirdilər ki, başqası imamlıq eləsin və Peyğəmbər s.ə.v onların yanına gəldiyi vaxt onun haqqında Peyğəmbər s.ə.və xəbər verirlər. Peyğəmbərimiz s.ə.v deyir ki, ey filan kəs, sənə nə mani olur ki, sən, yəni yoldaşların sənə deyəndə ki, belə etdə, yəni buna sana mani olan şey nə olur və sən, yəni nəyə görə buna belə bağlısan da, buna nəyə görə bağlısan, belə hər surada belə edirsən və o kişi də cavab verir ki, mən o suranı sevirəm. Mən o suranı sevirəm və Peyğəmbər s.ə.v də deyir ki, sənin o suraya olan sevgin səni cənnətə daxil etdi. Sonra Ənəsdən gələn hədis yenə başqa. Peyğəmbərimiz s.ə.v buyurur ki, kimdə bu üç şey olarsa, o imanın şirinliyini dadar. İmanın şirinliyini dadar, tapar. Birincisi odur ki, kimə Allah və Rasulü bütün hər şeydən sevimli olarsa
Və o birisi odur ki, ikincisi odur ki, sevdiyini yalnız Allah üçün sevərsə, məsələn, müsəlman qardaşını sevərsə, yalnız Allah, sevdiyini yəni Allah üçün sevir, yalnız. Və üçüncüsü də odur ki, küfrə qayıtmağa nifrəti var. Allah onu küfürdən uzaqlaşdırdıqdan sonra küfrə qayıtmağa nifrət edir. Necə ki, o da atılmağı istəmədiyi kimi nifrət edir. Deməli, sonra şeyx buyurur ki, yəni ibadət edənlərin, Allaha tərəf gedənlərin deməli ki, ibadət edənlərin ən uca məqamı, Allaha tərəf gedənlərin ən uca dərəcəsi deyir ki, onların aləmlərin Rəbbinə, Allaha olan sevgiləridir və hər şeyi yaradana qarşı olan sevgiləridir. Hansı ki, o Allah ki, ondan başqa ibadətə haqq məbud yoxdur. O Əl-Məlik, Əl-Quddus, Əs-Sələm, Əl-Mu'min, Əl-Muheymin, Əl-Aziz, Əl-Cəbbər, Əl-Mütəkəbbir, Əl-Xaliq, Əl-Bəri, Əl-Musavvir və bunlar Allahın adları və sifətləridir. Yəni Allah Teala bu adlarla və bu sifətlərlə Allah Teala yəni sifətlənib, adlanıb. Bunlar çox uca və ən gözəl adlar və uca sifətlərdir. Və Zülcəlali və İkram, Allah Teala cəlal və ikram sahibidir. Allah əzəmətlidir, Rəbb, əzəmətli olan Rəbbi. O Allah ki, bütün nöqsanlardan, bütün eyiblərdən təmizdir. Allah Taala'ya aid yalnız ən gözəl adlar, ən uca sifətlər və deyir, bu şeylər dinin ruhudur. Deyir ki, bu şeylər dinin ruhu bunlardır və ruhların deyir, yəni o yeməyi, ruhların qidası budur və deyir, xoşbəxtçiliyin əsasıdır bu və dinin, müsəlmanın dininin, əməllərinin doğru olması, yəni möhkəm olması bu inandır. İbn-i Qayyim, Allah ona rəhmət eləsin, deyir ki, o elə bir dərəcədir ki, yarışanlar ondan ötürü yarışırlar, onun uğrunda yarışırlar və əməl eləyənlər ona tərəf, ona görə, yəni ona tərəf şirmələnirlər və ötüşənlər deyir, onu bilməkdən ötürü, yəni şirmələnirlər. Onu bilməkdən ötürü şirmələnirlər. Sonra burada şeyx deyir ki, o elə bir müsəlmanda, mömində olan elə bir haldır ki, o xoşbəxtçiliyin əsasıdır. Və dünya və axirətdəki sevincə gedən yoldur. Dünya və axirət sevincinə aparan bir yoldur. Dünya və axirət sevincinə aparan bir yoldur. O elə bir haldır ki, yəni əməlləri insana cəlb edir. Yəni insan bu halda olarsa, nə deməkdir? İnsan bu halda olarsa, insan əməl etməyə həvəsli, yəni sevgili olur və kamilliyi, insan bu ilə kamilliyi əldə edir. Və bu elə bir haldır ki, qulu xeyirli məqamlara, xeyirli dərəcələrə, məqamlara tərəf çatdıran bir şeydir və uca dərəcələrə aparıb çatdıran bir şeydir. Və deyir, onun işi ucadır. Yəni bu hal elə bir haldır ki, onun işi ucadır. Allahın dinində bunun dərəcəsi çox ucadır. Və Peyğəmbər s.ə.v-in belə bir duası var idi. Peyğəmbər s.ə.v belə bir dua edərdi. Əsəlükə hubbəkə və hubbə mən yuhibbukə və hubbə əməlin yuqarribu ilə hubbikə. Allahdan istəyirdi, deyirdi ki, səndən səni sevməyimi istəyirəm və səni sevəni sevməyimi istəyirəm və sənə yaxınlaşdıran əməli sevməyimi istəyirəm. Və başqa hədisdə yenə gəlir, Peyğəmbərimiz s.ə.v buyurur ki, əgər Allah Teala bir qulu sevərsə, Cəbrailə səslənir. Deyir ki, mən filan kəsi sevirəm, sən də onu sev. Və Cəbrail də onu sevir. Sonra Cəbrail səma əhlinə, göy əhlinə səslənir. Deyir ki, Allah filan kəsi sevir, siz də onu sevin. Yəni, və deyir, onu səma əhli də sevir. Sonra sonra yer əhlinə onun qəbulu qoyulur. Yəni, yer əhli də onu sevməyə başlayır. Sonra yer əhli də onu sevir. Yəni, bu nəyə görədir? O, Allaha qarşı, yəni Allaha olan sevgi onun qəlbində o qədər güclüdür ki, Allah Teala onu sevir. Sonra Cəbrailə onu sevdirir. Sonra Cəbrail mələk dünya səmasına
onu sevməyi buyurur və beləcə yer əhli də onu sevir və onu qəbul edir. Və deyir, bu hədis də bu ayənin mənasıdır. Allah Teala deyir ki, İnnellezîne âmenû və amilussâlihâti seyec'alu lehumurrahmanu vudda. O kəslər ki, iman gətirdilər, salih əməllər işlədilər, Allah onlar üçün Rahman, onlar üçün yəni sevgi etdi. Yəni Allah Teala onu sevdirdi. Allah Teala onu başqalarına sevdirdi. Və deyir ki, Allah'a olan sevgi onun səmərəsi və onun təsiri və onun faydaları və Allah'ı sevənlərə qaydan, ondan yəni Allah'ı sevənə qaydan şey nədir dünyada və axirətdə? Deyir ki, onları saymaqla qurtarmaq olmaz. Və deyir, təkcə kifayət eləyər ki, Allah Taala'nın o ilə bərabər olması, ona dəstək verməsi, onu qoruması, onun problemlərini həll etməsi və onu müvəffəq eləməsi. Və müvəffəq olmaq da, qardaşlar, bilirsiniz ki, yəni həqiqətən nemətdə, Allah tərəfindən olan nemətlər içərisində ən uca nemətlərdəndir. Yəni, müvəffəq olma. Necə ki, mağara əhli Allah Taala müvəffəqiyyəti ilə getdilər, o mağaraya sığındılar və orada öz dinlərini qorudular. Bu, orada hələ başqa, yəni orada necə ki, bildiyiniz kimi o qissə ucundur. Orada baxanda görürsünüz ki, görür ki, bütün orada olan baş verən şeylər Allah Taala müvəffəqiyyəti ilə oldu onlara. Yəni o ilə əldə elədilər. Sonra deyir ki, fitnələrin baş verdiyi vaxt və insanı dindən uzaqlaşdıran şeylərin çox olduğu vaxt və əyləncələrin çox olduğu vaxt və hansı ki, insanı dindən uzaqlaşdıran şeylər var, hansı ki, insanlar bu şeylərlə bəzən həqiqətən də mübtəla olurlar. Deyir ki, bunda bu şeylər baş verəndə insanın qəlbində Allaha olan sevgi zəifləyir. İnsanın qəlbində Allaha olan sevgi zəifləyir və bu ilə də bərabər bundan da sonra onun əməllərinə təsir edir və beləcə sevgi, yəni qəlbdə olan sevginin zəifləməsi insanın əzalarında çıxır. Və deyir ki, bu elə bir haldır ki, quldan tələb olunan odur ki, sadiq şəkildə Allaha qayıtsın və Allahın sevgisinə nail olan yolları axtarsın bu halda, yəni bu vəziyyətdə və elə bir əməlləri axtarsın ki, onlarla məşğul olsun ki, o əməllər Allahın sevgisinin onun qəlbinə gəlməsinə, dolmasına səbəb olur. Ki, niyə? Ona görə ki, onun qəlbinin saflığı, təmizliyi, onun parıltısı, onun ziyası qayıtsın. Və o da nə ilə olur? O da deyir, Allahı, yəni qəlbi Allaha olan sevgi ilə məşğul eləməklə, oranı o ilə Allaha olan sevgi ilə doldurmaqla olur. Və sonra burada şeyx deyir ki, bir neçə dənə şeylər var, hansı ki, o əməllər ki, əzəmətli əməllərdir. O əməllərlə insan yəni qəlbində Allaha olan sevginin güclənməsinə, o sevgini əldə etməsinə səbəb olur bu əməllər. Və sonra onlardan birincisini gətirir, deyir ki, sadiq şəkildə Allahın kitabına gərək yönəlsin, Allahın kitabına, Qurana yönəlsin, onu tədəbbür eləsin, onu təəmmül etsin, mənalarını düşünsün, üzərində fikirləşsin. Çünki Allah Teala deyir ki, Kitabun ənzəlnahu ileykə mübarakun yəddəbbəru əyətihi və liyətədəkkərə ulul əlbəb. O elə bir kitabdır ki, sənə nazil etdiyimiz kitab mübarəkdir ki, onun ayələrini tədəbbür eləsinlər deyə və ağıl sahibləri ibrət alsınlar deyə. Yəni, Allahın kitabının nazil olmasından məqsəd quru boş oxumaq deyil, yəni tədəbbür etmək, təəmmül etmək, yəni kitaba əməl etməkdir. Məqsəd budur. Və başqa ayədə Allah təala deyir ki, əfələ yətətəbbərunəl Qur'an. Onlar Qur'anı tədəbbür etməzlərmi? Və ləv kânə min indi qeyrillahi ləvəcədu fihi ixtilafən kəthira. Əgər o Allahdan başqası tərəfindən nazil olsaydı, onlar onun içərisində çoxlu ziddiyyətlər görərdilər. Deyir ki, kişi Quranı oxuyan vaxtı məqsədi olmasın ki, suranı bitirmək. Yəni, tələsməsin, suranı bitirməyə çalışmasın. Lakin məqsədi, narahatçılığı o olsun ki, Allah Taala'nın Quranda ona etdiyi müraciətlər var. Onları gələk əql etməyə də çalışsın. Allah Taala'nın orada olan müraciətlərində olan muradı var, istəyi var. Onları başa düşməyə çalışsın.
və o min a'zamil umuru el-celb deyir ki, Allahın sevgisini qəlbə gətirən şeylərdən ən əzəmətlisi də Allahın kəlamını təəmmül etməkdir. Təəmmül etmək odur ki, insan həm fikirləşir, üzərində düşünür və eyni zamanda əməl edir. Necə ki, sahabələr necə eləyirdilər? Sahabələr Quran ayələrini götürürdülər. Elə bir ki, 10 ayə məsələn götürürdü, əzbərləyirdi, əməl edirdi, sonra keçirdi o birisinə. Yəni, onlar təəmmül, tədəbbür nədir deyə onlar bizdən daha qabaq, yəni bizdən daha yaxşı başa düşmüşlər artıq, yəni mövzu nədir deyə. Ona görə deyir ki, insanın qəlbinə Allaha olan sevgini gətirən şeylərdən birisi Allahın kəlamını təəmmül etməkdir. Çünki Allah Teala deyir ki, Allahın yəni Quranı zikr etmək, yəni onu Quranla Allahı zikr etmək. Allah Teala deyir ki, "La ya'til batilun bayna yadihi və la min xalfihi." Yəni Quran elə bir kitabdır ki, onun nə önündən batil gələ bilməz, nə də onun arxasından batil gələ bilməz. Və sonra burada gətirir, ikinci olaraq gətirir. Burada şeyh gətirir, deyir ki, Allahın yəni, sevgisini insana qazandıran şeylərdən birisi də nədir? Nafilə ibadətlərlə maraqlanmaq. Fərzlərdən sonra, elə bir ki, fərzləri yerinə yetirdikdən sonra nafilələri yerinə yetirməklə deyir ki, bu əzəmətli bir işdir. Hansı ki, qəlbə Allahın sevgisinin gəlməsinə səbəb olur. Və qəlb bu ilə qidalanır. Və onun da dəlili Peyğəmbər sallallahu əleyhi və səlləm bu hədisini gətirir, şeyx deyir ki, "Mən adəli valiyyən fəqad əzəntu bil harb." Kim mənim dostuma qarşı düşmənçilik eləyərsə, mən ona hərb açaram. Deyir ki, qulumun mənə yaxınlaşdırdığı, mənə ən sevimli olan şey mənim ona fərz etdiyimdir. Mənə ən sevimli. Birinci nədir? Deyir ki, mənə ən sevimli olan şey ona fərz etdiyim. Birinci bunudur. Deyir ki, qul deyir durmadan, yəni nafilələrlə mənə yaxınlaşarsa, deyir ki, hətta mən onu sevərəm. Əgər onu sevərəmsə, onun eşitməsi olaram, hansı ki onunla eşidər və görməsi olaram, onunla görər və əli olaram, onunla tutar və ayağı olaram, onunla gəzər. Əgər məndən bir şey istəyərsə, mütləq ona verərəm. Nə deyir? İstəyərsə mütləq ona verərəm. Əgər mənə sığınarsa onu qoruyaram. Və deyir ki, onun mənası odur ki, Allah Subhanahu Teala onu eşitməsində, onu görməsində, onu gəzməsində, onu tutmasında, bütün hallarında ona yardım eləyir, bütün hallarda onun problemlərini yəni yoluna qoyur. Sonra burada yenə səbəblərdən birisini götürək. Deyir ki, şeyx deyir ki, səbəblərdən yəni insana Allahın sevgisinin qəlbə dolmasının, belə deyək də, Allaha olan sevginin qəlbə dolmasının səbəblərini. Qəlb elə bir yerdir ki, orada yalnız Allaha olan sevginin olması haqdır. Yəni ora ondan ötürü olan bir yerdir, ondan ötürü yaradılan bir yerdir. Və deyir ki, o qəlbə Allahın sevgisini gətirən şeylərdən birisi də, yəni məhabbillə alə məhabbillə. Deyir ki, Allahın sevdiyi şeyləri nəfsin sevdiyi şeylərdən üstün tutmaq. Allahın sevdiyi şeyləri nəfsin sevdiyi şeylərdən üstün tutmaq. Bu, elə bir ki, sənin qəlbinə Allahın sevgisinin dolmasına bir səbəbdir. Və onu önə çəkirsən. Allahın sevdiyi şeyləri önə çəkirsən, sənin nəfsinin sevdiyi şeylərdən. Mə yuhibbuhə, indi burada da mə yuhibbu məhmə kənət rəğbətun nəz, deyir ki, nə qədər nəfsin rəğbəti olarsa, elə bil ki, sən Allaha olan sevgini ondan üstün tutursan. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, burada da yenə şeyx bu hədisi gətirir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kimdə bu üç şey olarsa, imanın şirinliyini tapar. Nə deyir? Kimdə bu üç şey olarsa imanın şirinliyini tapar. Bunların içərisində nəyə gətirir? Kimi Allah və Rasulü hər şeydən sevimli olarsa və sevdiyini yalnız Allah üçün sevərsə və yenə son olaraq, burada hədisin sonunda yəni deyir ki, küfrə qayıtmağa nifrət edir. Allah da onu küfürdən uzaqlaşıb çıxardıqdan sonra necə ki, o da atılmağı istəmədiyi kimi. Sonra burada yenə birisini də götürək, deyir ki, qəlbə Allahın sevgisini gətirən şeylərdən birisi də Allahın adlarını və sifətlərini, Allahın ən gözəl adlarını. Ona görə qardaşlar, yəni
tövhidin 3 qismi var da. Bilirsiniz, necə ki bilirsiniz. Üçüncüsü də Allahın ad və sifətləridir. Ad və sifətlərinin tövhidi. Ona görə bu mövzunu öyrənmək lazımdır. Və burada deyir ki, insana Allahın sevgisinin, yəni qəlbə dolmasının səbəblərindən birisi odur ki, insanın yəni Allahın adlarını, ən gözəl adlarını, Allahın uca sifətlərini bilməsi, öyrənir, bilir, çalışır. Və innəl abdə kulləmə kənə adam. Deyir ki, nə qədər ki qul həmişə çox çalışarsa, Allahın adlarını və sifətlərini öyrənməyə, bilməyə, nə qədər çox çalışırsa, bunun çalışmasının çox olmasına görədir, çox olmasına görədir. Əhəbbəli əlvədi və atlab minməz. Və buna görə qul, buna görə, bu çalışmasına görə, bu şeylərin üzərində çalışmasına görə Allaha olan ibadət daha çox sevəcək və asiliklərdən daha çox uzaq duracaq Allahın izni ilə. Və Allah təala deyir ki, innəmə yaxşallahu min ibadil uləmə. Yəni Allahdan yalnız onun alim qulları qorxar, alim qullar. Sən hər hansı bir məsələni bilirsənsə, artıq sən düzgün şəkildə, əgər bilirsənsə, sən artıq o şeyin bilənisən. İbn Kəsir rəhməhullah deyir ki, İnnəmə yaxşəhu haqqa xəşyətə əlvim. Deyir ki, Allahdan haqqı ilə qorxanlar, Allahdan haqqı ilə qorxanlar alimlər olur, ariflər. Alimlər və ariflər, yəni bilənlər, Allahı bilənlər. Allahdan qorxanlar və Allahı bilənlər. Liənnən kulləmə kənəl mərifətü nə qədər ki Allahın əzəmətini, Allahın yəni əzim olan, əlim olan Allah təalanın tanıması nə qədər çox olarsa, bir o qədər də nə qədər ki Allah təalanın ki o gözəl adlarını, Allah təalanın uca sifətlərini nə qədər çox bilərsə, kulləmə kənət əl-məbiti ətəmmə vəl-ilm bihi əkməl. Və bir o qədər də Allahı daha çox tanıyacaq və bir o qədər də Allahı daha kamil biləcək. Ona görə də bu səbəbdən də Allahdan olan qorxusu olacaq. Yəni Allahdan olan qorxusu da buna görə daha çox olacaq. Deyir ki, Allahı tanımaq insanda qorxu tərəfi gücləndirir. Muraqaba yəni nədir? İnsanın özünü Allahın nəzarətində hiss eləməsi. Bu ehsandır da, birinci birisi ehsandır. Bu insan Allahın gözəl adlarını, uca sifətlərini bildikcə insan bu ehsanı əldə eləməyinə səbəb olur. Və həmçinin insanın qəlbində qorxu güclənir və ümid də güclənir. Həm qorxu güclənir, həm də ümid güclənir qəlbdə. Neyse burada var. İnşallah Allah'ın izniyle gəlin dəfə oxuyarıq davamını. Allah Teala hər birimizə doğru şəkildə Rəbbimizin sevən qullarından etsin və bu sevgisini aparan yolları öyrənməyi bizə müvəffəq eləsin. Subhanakallahumma və bihamdik. Əşhədu en la ilahe illa ent. Estağfiruke və etûbü ileyk.